Prezident Ələməlıy sentyabrın 21-də FIFA-nın prezidenti Yozef Blatterın başçılığ etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə FIFA U17 yaşlı qadınlar arası futbol üzrə Dünya Çempionatının Azərbaycanında keçirilməsinin önəmi qeyd olundu. Çempionatə hazırlıq işlərinin yüksək səviyyədə təşkil olunduğu bildirildi. Görüşdə həmçinin ölkəmizdə idmanın, o cümlədən futbolun inkişafına yüksək dövlət qayğısının göstərildiyi vurğulandı. Paytaxtda və regionlarda idman infrastrukturunun yaradılması ilə bağlı ardıcıl tədbirlərin həyata keçirildiyi qeyd olundu. FIFA-nın prezidenti Josef Blatter FIFA 17 yaşı qadınlar arası futbol üzrə dünya çempionatının xüsusi medalını və FIFA-nın vimperini dövlətimizin başçısına təqdim etdi. Sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin adından FIFA-nın prezidenti Josef Blatter-in şərəfinə nahar verildi.